44 yıl Vatan Muharebesinde Kəlbəcər rayonuna gedən döyüşlərdə iştirak etmişəm, sağ qoluma snayper güləsi yarası almışam. Şahidimiz də budur ki, işsizlik, yəni işimiz yoxdur, heç bir işimiz yoxdur. Bizim bugün kimi ailəmiz var, atamız var, anamız var, çörək qazanmalıyıq, pul verməliyik. Kanalımıza Ucar rayon sakinləri 2-ci Qarabağ qazisi Əkbər Məhərrəmov və Qarabağ döyüşçüsü Həsən Cəfərov müraciət edərək deyirlər ki, onlar müharibədən qayıtdıqdan sonra iş tapıb ailəsini dolandıra bilmədiyini və indiyənəcən işsiz qaldıqlarını deyirlər. Şikayətçi deyir ki, aidiyyatı qurumlara dəfələrlə müraciət etsələr də heç bir nəticəsi olmayıb. Vətəndaşlar aidiyyatı qurumlara müraciət edərək onların işlə təmin edilməsini xahiş edir. Kanal 13 olaraq qarşı tərəfin də mövqeyini işıqlandırmağa hazırıq. Daha ətraflı şikayətçilərin öz dilindən işidək. Mən Məhərrəmov Əkbər Məhərrəmoğlu, Ucar rayon Xalas kənd sakiniyim. 44 günü Vətən müharibəsində Kəlbəcər rayonuna gedən döyüşlərdə iştirak etmişəm. Sağ qoluma snayper güləsi yarası almışam. Belə deyim ki, bizim şikayətimiz var. Şikayətimiz budur ki, işsizlikdir. Yəni işimiz yoxdur, heç bir işimiz yoxdur. Bizim bugün kimi ailəmiz var, atamız var, anamız var. Çörək qazanmalıyıq, pul verməliyik. Pul qazanıb çörək verməliyik. Hava ilə suyla qarın doymamalı. Bugün kimi bizim işlə təmin olunmaq istəyirik. Hansı qapıya üst tutuyor, hansı qapını döyülür, bizə cavab gəlmir. İşlə təmin olunmur. Və biz iş istəyirik, yəni biz ailəmizə baxaq. Mən Cəfər Həsən İsoğlu, Ucar rayon Xalas kənd sakiniyim. Mən də 44 günlük müharibədə iştirak eləmişəm. Müharibə getməmişdən əvvəl iş yerim var idi, Bakıda işləyirdim. Orada müharibəyə apardılar məni. Müharibədən qayıdıb gələndən sonra neçə yerə müraciət eləmişəm. Yəni, heç bir qapı özümüzə açılmır, hara gedirəm, yox deyirlər. Mən də necə müharibə aparıb gətiriblərsə, mən də indi deyirəm ki, mənə də işlə təmin eləsinlər. Olmaz belə, ola qardaş, olmaz belə sizlə. İş yer olmaz. Biz heç kimdən bir maaş pul zadı istəmirik. Prosto istəyirik ki, sadəcə bizi işlə təmin eləsin. Bizim də ailəmiz var, uşağımız var. Bizim işlə təmin eləsinlər. Adəti orqanlarda məşğullar idarəsinə müraciət eləmişik, qapını açmırdılar. Ondan sonra bir şey var. Mən müraciət etdim məşğulluğa, mən dedilər ki, qeydiyyətə götürdük. Amma hələ də bir cavab gəlmir. Müharibə iştirakçısıya deyirlər ki, hər yerdə deyirlər ki, müharibə iştirakçısını belə hörmət edirdik. Getdik, heç qəb birinci dəfə soruşdu, ikinci dəfə gedəndə tanıdılar, yüzdən görəndə tanıyırdılar, qapını açmadılar. Biz heç kimi deyirik ki, bizə bir makul gətirilir, elə prostitü biz dövlətimizdən onu istəyirik ki, bizi işdən təmin etsin. Vətənin dar günündə sinəsin qabağı verən oğlanlar biz idik. Necə ki, millətimiz deyir, siz bizim qardaşımızsınız, nəmi belə söyləsiniz. Övladımızsız. İndi bugün hal-hazırda mənim bir övladım var. Mən bilmirəm uşağıma çörəyi haradan gətirəmirəm, harada işləyəm, hansı qapıya əl açıram, gedib hansı qapını döyürəm, heç qapını açıb baxan yoxdur ki, bu kimdir, nəçidir, nə işləyəm. Qardaşım, alim gedib mən oğurluq eləyim, mən halalı öz zəhmətimlə evimə çörək gətirmək istəyirəm. Həmən iki gün biz sinəmizi qabağa verdik orada, düşmənlə döyüşən oğlanlar bugün üçün orada. Bu günlərə gəlib bizə bir dənə iş nədir, onu təmin edəcək. Necə ki, mənim qolumdan tutun, işləyirdim də, mənim evimə çörək gətirdim. Necə ki, mənim qolumdan tutun, müharibə aparmadı. Sağ-salamat ailəm üstünə gəlmişəm. İndi mən də sizdən tələb eləyirəm ki, mən də sizdən tələb eləyirəm ki, mən işdən təmin eləyirəm. Bax, qardaş, fakt mənim qolum yaralıdır. Çək edə bilərsən. Bu yaralı qolumdan mən bunlardan iş istəyirəm, başqa işini istəmirəm. Mən nəsə qaziliyi, veteranı təyin eləmədim, siz olmasa işdən təmin eləyin məni. Mən bu qolla, sarmat qolla gəlmişəm, yaralı qolla gəlmişəm. Mən qolsuz gəlsiniz mənət alacaqdır diqqətiniz. Qolsuz gəlsin də 5-3 maddından başını qatılır. Fakt inanmayanlar ola bilərdi, amma snayper gülləsidir, yarasıdır bu. Mən bu vəziyyətdə yenə də iş istəyirəm ki, bu qolla da mən çətin olur. Qolsa gedib iş deyir ki, mən işlə təmin edeyim də. Aylıq gəlirim olsun mənə, mən bunu istəyirəm, başqa şey istəmirəm.